Rus ordusu Ukraynaya geniş miqyaslı müharibəyə başlayandan bəri ən azı 8044 texnika itirib. Söhbət foto və video materiallarla təsdiqlənən avadanlıqlardan gedir. Bildirilir ki, 4927 avtomobil məhv edilib ki, bunun da 198-i zədələnib, 300-ü tərk edilib, 2619-u ələ keçirilib. Analitiklərin fikrincə Rusiya həddindən artıq itki verib. 1504 tank, 718 zirehli döyüş maşını və 1748 piyada döyüş maşını.